mən Sadiq Ağayev. Bu mənim ilk videomdur. Videodakı ilk səhvlərə görə üzrlü sayın. Kanala abunə olub like atıb dəstək olmağı zəhmət olmasa unutmayın. Bu kanalda sizlər üçün oxuduğum kitablardan incələmə, bəyəndiyim sözləri və düşüncələri paylaşacağım. Siz də zəhmət olmasa öz fikrinizi bölüşməyi unutmayın. Bu ilk dəfə paylaşacağım kitab İradə tərbiyəsidir. Linkini aşağı qoyacağım, istəyənlər oxuya bilər. Buradan ilk öncə çıxartdığım sözləri, daha sonra öz düşüncələrimi və sonra da kitabdan incələmə paylaşacağım. Başa düşdüyümü. Zəhmət olmasa dəstək olmağı unutmayın. Özünə hakim ol. Kitabda belə bir söz var. Çox gözəl sözdür. İnsan özünə hakim olmalıdır. Gördüyün işə hörmətlə yanaş, sayğı duy. İnsan belədir ki, işinə nə qədər sayğı durmazsa, işini sevməsə, həmişə çox şey tərs gedir. Yəni bir söz var, deyir, sevdiyin işi görmək üçün gördüyün işi sevməlisən. Burada da bu söz bizə çatdırır. Tənbəllik ilə mübarizə apar. Çoxumuz və hətta dünyadakı bütün insanlar tənbəllik mübarizə aparır və tənbəllik bizim həyatımızın bir parçasıdır demək olar. Məsələn, bir şey etmək istəyəndə etmək istəmirik, amma halbuki edəcəyimiz şey bizim xeyrimizə ola bilər. Biz bunu etdikdə çox gözəl bir şey ola bilər. Onun üçün ən azı bir, necə deyimsə, praktika var. Tənbəlliyin tutanda bir şey eləməmək istəyəndə ən az özünə 5 dəqiqə vaxt verib o şeyi etməlisən. Ondan sonra avtomatik özü olunacaq. Burada daha sonra söz rəsmdən qaç. Məsələn, baxırıq sosial mediaya da və s. şeylərdə mənasız məlumatlar, mənasız paylaşımlar var. Onlara baxmaq düzgün deyil, çünki bu bizə psixoloji böyük təsir yaradır. Boş qalma. İnsan nə qədər boş qalsa, fəaliyyətlə məşğul olmasa, inkişaf o qədər də yavaşdır. Yəni, inkişaf etmək istəyən insan vaxtını səmərəli istifadə etməlidir. Ağıllı ortamda ol. Belə bir şey var, söz var. Mənə deyir, dostlarını göstər, sənə gələcəyini göstərim. Və yaxud 5 ağıllı dostun varsa, deyir, 6-cı sənsən, çox gözəl sözdür. Yəni, nə qədər pis insanların ətrafında olsan, inkişafın o qədər zəif olacaq. Nə qədər özündən bir pillə yuxarıda və özünlə eyni dərəcədə insanlarla olsan, o qədər də ki, inkişaf etmiş olarsan. İşə yaramayan fikri sil. Beynində işə yaramayan mənasız şeyləri düşünmək sənin vaxtının içini boş yerə apara bilər, yəni bunları fikirləşməyə ehtiyacı yoxdur. Təhlükəli şeylərdən uzaq dur. Əgər bir şey var ki, bilirsən ki, etdiyincə bunu sənin təhlükə yaradacaq və kimsə edib peşman olursa, onu etməmək yaxşıdır. Faydasız yerlərdən uzaq dur. Hara sənə faydalıdır, məsələn, belə bir şey var ki, necə deyim, yaxşı bir yerlərə get, səni inkişaf etdirəcək insanlarla tanış, hobbilər qazan. Amma gördün ki, məsələn, indi hal-hazırda gənclərin etdiyi belə bir şey var. Klublar və s. yerlər, mənasız şeylər. Bunlar sənin sadəcə vaxtını aparır. Çünki sən dünyaya bir dəfə gəlirsən. Bir də o vaxtı zamanı qayıda bilməyəcəksən və qazana bilmərsən. İç dünyanı gəz. İç dünyanı gəzdikdə özünü dərk etməlisən və dünyanı həyata başa düşməlisən. Qabaqcadan hazır ol. Həyata qarşı bir məqsədin, bir planın olsun. Əsas da burada sistemdir. Çünki sənin qabağına qoyduğun məqsəd alınmaya bilər. Amma düzgün sistemlə gedirsənsə, etdiyin sistem sənə bugün yox, sabah üçün gözəl nəticə verə bilər. Düşüncələri yaz. Çox gözəl bir şeydir. Bunu mən deyirəm. Ağlınıza gələn düşüncələri çalışın, yazın. Düşüncələri yazdıqda insanın beynindəki şeylər boşalır, düşüncələr rahatlayır və onların həllini tapır. Özünə söz ver. Əgər bir şey etmək istəyirsənsə, birinci özünə söz verməlisən. Çünki bu sənin qabağında bir məqsəd olur. Boş zamanında ağıllı dostlar ilə gəz. Bu da çox gözəl bir şeydir. Boş zamanında sən mənasız insanlarla söhbət etməkdənsə, inkişaf etmiş dostlarla söhbət edib gözəl nəticələr çıxara bilərsən. Sabahsı gün nə edəcəyini bugün fikirləş. Çox gözəl bir şeydir. Bu da planlı yaşamdır. Düzgün düşün. Gözəl bir sözdür. Və sonda belə bir şey var ki, din ol. Çox gözəl bir sözdür. İnsan belə bir şey var ki,
həyatında bir sistem olmalıdır. Ya dünyavi sistem, ya da ki dini bir sistem. Yəni fikir verin, dünyadakı olan sistemdən